Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyn. Pənah bəy, xoş gəlmisiniz. Xoş gəldik. Pənah bəylə, biz ötən gün bir sıra müxalifət partiyalarının bir yerə toplanması barəsində danışacağıq. Bunun məqsədi nədir? Bütün bu suallara və məsələlərə Pənah bəy aydınlıq gətirəcək. Pənah bəy, ötən gün bir tədbiriniz oldu və burada özünü müxalifət adlandıran bir çox partiyalar bir araya yığışdı. Məqsəd nədir və kimlə iştirak edirdi? Mən əvvəla yəni bu məsəl tədbirin adına aydınlıq gətirək. Buyurun. Mətbuatda da mən oxudum, bunun müxalifət partiyalarının, siyasi partiyaların toplantısı kimi qələmə verilir. Bəli. Amma əvvəldən ideya ondan ibarətdir və məncə dünənki tərkif ilə bunu göstərdi ki, bu təkcə siyasi partiyaların tədbiri kimi adlandırılması doğru deyil. Hı hı. Əvvəldən təşəbbüsçülər vardı, bir neçə siyasi partiyanın gəncləri, bir-iki gənclər təşkilatının nümayəndələri. Onlar ümumiyyətlə bu müxalifət partiyalarının sədrlərinin birgə bir tədbirini keçirmək təşəbbüsü ilə çıxış eləmişdilər. Bəzi siyasi partiya liderlərinə də müraciət eləmişdilər, siyasətçilərə. O cümlədən mənə də müraciət eləmişdilər. Yəni, onun tədbirini istəyirəm necə ərəsiyə gəlib, o barədə məlumat olsun. Mənə də maraqlı görünmüşdü bu fikir. Amma sonra gedişdə bu format dəyişdi. Çünki məlum oldu ki, Azərbaycan siyasi partiyalarının sədrlərini bir araya gətirmək çox bir ciddi ümumilli problemlərdən dırnaq arasına alaq. Birinə çevrilib təəssüf ki, və başqa bir fikirlər də vardı. Yəni, ölkədə bu, xüsusən son dövrdə baş verən proseslərlə bağlı maliyyə böhranı, bu manatın devalvasiyası, onun ardınca bağlaşma, hı hı. Bəzi etiraz aksiyalarının meydana gəlməsi və bütövlükdə yəni cəmiyyətin faktiki olaraq sistem böhranına daxil olduğunu göstərən əlamətlərin təzahür eləməsi müzakirələrin gedişində belə təklif olundu ki, buna bir cəmiyyətin bir reaksiyası əks elətdirmək, alternativ rəsmi rəylərdən, fərqli rəylərin də ifadəsi üçün bir tədbirə ehtiyac olsun və bu, belə demək mümkün, həmin təşəbbüs təkamül elədi ki, bir ictimai siyasi qüvvələrin bir toplantısı keçilsin və həm də bu toplantı bir xalq toplantısı şəklində olsun. O mənada ki, baxmayaraq istənilən tədbir təbii ki, təşkil olunmalıdır, bu elan olunmalıdır, dəvət olunmalıdır insanlar. Amma həm də bu bir növ öz təşəbbüs özünü tənzimləmək kimi meydana çıxsın. O baxımdan mənə gəlir ki, son dövrdəki bu dünənki tədbirin özəlliklərindən biri ondan ibarətdir ki, həqiqətən bu tədbirin bir təşkilatçı, belə demək mümkünsə, sahiblənməsi, yiyəsi yox idi. Bu, həqiqətən oraya gəlmiş insanların bir çoxu siyasi partiya üzvləri olsa da, amma xeyli insanlar elanlardan, ayrı-ayrı şəxslərin dəvətinə və yaxud sosial şəbəkədən, mətbuatdan işlərək həm də xeyli gəlmiş insanlar vardı. Bu birinci. İkincisi, orada siyasi partiyalardan başqa hərəkətlər iştirak edirdi. Məsələn, əvvəldən bu təşəbbüsün içərisində olan hələlik rəsmən təsis olunduqları, ya rəsmən qeydiyyata alınmasılardı. Özünün Ağ Blok adlandıran bu Tural bəyin demək qrupu fəal iştirak eləmişdi və orada da dünən təmsil olunurdular. Hal-hazırda nüfuzlu hərəkətlərdən Demokratiya və Rifah Hərəkatının Qubat bəyin rəhbərliyi elədiyi, indi özü burada yoxdur, amma onun birinci mavini Qurbun bəy, Ellada xanım, digər başqa onun bir çox üzlərini mən orada gördüm. Onlar iştirak edirdi. Hətta qoşulmasalar da, məsələn, Müsavat Partiyasının mən bir üzvlərini orada gördüm. Yəni, bunu mən qeyd edə bilərəm, bizim nüfuzlu ziyalılarımızdan Profesor Almaz xanımı gördüm. O da mən səhv eləmirəmsə, Müsavat Partiyası Məclisinin üzvüdür. Bir neçə başqa üzvləri də vardı. Və mənim özümü şəxsən də tanıdığım və tanımadığım xeyli, demək, Bakkənddən Birliyinin rəsmən orada nümayəndələri təmsil olundu. Ona görə rəsmən deyirəm ki, tədbirdən əvvəl həm zəng eləmişdilər, həm də tədbirin gedişində də rəsmən bəyan elədilər ki, onlar həmin Bakkənddən Birliyinin qərarı ilə orada demək iştirak edirlər. Sonra Asət bəy, o da Azərbaycan Arzusu adlı bir hərəkatın təsis olunmasının vaxtı ilə elan eləmişdi. O çıxış elədi, orada iştirak elədi. Bir xeyli kütləvi informasiya vasitələrinin nümayəndələri, təkcə kütləvi jurnalist kimi ya kimi nümayəndəsi kimi yox, elə iştirakçı kimi, vətəndaş kimi
iştirak edirdi. Mən bir xeyli Gəncə təşkilatının nümayəndələrini gördüm. Yəni demək istəyirəm ki, bu əslində ictimai-siyasi qüvvələrin bir toplantısı idi. Əlbəttə ki, bu o iddiada da deyildi ki, hamı orada iştirak edir. Məsələn, nüfuzlu proseslərdə təhsil imkanları olan bir neçə siyasi partilərin nümayəndələri təəssüf ki, orada iştirak edirmirdi. Amma bəziləri texniki səbəblərdən iştirak edirmirdi. Məsələn, mən Sabir bəylə biz bu ümumiyyətlə bu təşəbbüs barədə hələ xeyli əvvəl danışmışdıq. Sabir İslam xanlı ilə danışmışdıq. O 23-də Bakıya gələcəyini demişdi. Mən də bir tədbirə bir gün qalmış bir qədər etik də saymadım. Çünki amma mən hesab edirəm ki, bu cür tədbirlərin və bu cür təşəbbüslərin və hərəkatın öncülərindən biri Sabir bəy bizim həm siyasətçi olaraq, həm elitar, yəni milli səviyyəli ziyalılarımızdan biri olaraq orada çox görmək istəyərdik. Sonra AMİF iştirak eləməli idi. Dünən hər halda mən müşahidə eləmədim onların üzlərini, amma əvvəlcədən bizim bu tədbirə qatılacaqlarını da bildirmişlər. Məncə texniki səbəbdən olub bu məsələ. Xüsusi olaraq yəni dəvət olmadığına görə kim dəvəti qəbul etdi, etmədi məsələsi əlbəttə deyilə bilər. Mən o təşəbbüslərdən biri olaraq AKCB sədrinə e-mail poçtuna bir dəvət göndərmişdim. Amma bir daha təkrar edirəm, bunlar xeyir dərəcədə şəxsi təşəbbüslərdir. Hamı şəxsi təşəbbüslə çıxış edirdi. Məsələn, arzu eləyərdim ki, orada iştirak eləsinlər. Cəmil bəy yoxdur ölkədə, onun da e-mail poçtuna mən dəvət göndərmişdim. İsa bəylə şəxsən görüşmüşdüm və yəni dəvət eləmişdim, belə bir tədbir planlaşdırdı, əsasən gənclərin təşəbbüsüdür. Siz də iştirak eləsəniz, mənim fikrimcə, şəxsi yəni fikrimcə. Çox yaxşı olar. Bir daha təkrar edirəm, bunlar hansısa bir təşkilat qrupunun və yaxud hansısa yox idi çünki belə bir qrup. O baxımdan bizim hesablamamıza görə sözün doğrusu, mən sizə səmimi deyim ki, tədbir mənim özümün gözləntilərimin üstündə oldu. Əvvəla bir 300-dən yuxarı adam iştirak elədi. Orada bir, bunlar qəribə görünə bilər, amma içərdə say oldu. Təxminən bir 280 nəfərə yaxın adam iştirak edirdi. Bir xeyli adam da gəldi getdi. Məsələn, mənə dedilər, Liberal Partiyasını dedilər, Əvəz Temirxan gəlibmiş əvvəldən və gedib mən görməmişəm məsələn. Və bu şəkildə, yəni, təkrar edirəm, bu tədbir bir növ özünün formatına görə, təşkil olunmaz prinsipinə görə əvvəlki tədbirlərdən fərqlidir. Mən ona görə belə uzun uzadı buna ehtiyac hiss elədim ki, bu bilinsin. O baxımdan gəlin bunu ictimai-siyasi qüvvələrin toplantısı hesab eləyək, bir növ bir xalq toplantısı, bir tipli bir toplantı hesab eləyək. Orada aparıcı da, siz çəkirdiniz, səhv eləmirəm, soru deyildi sizin işlər. Kanal əməkdaşları orada. Bəli, yəni mən kanal nəzərdə tuturam. Və yəni xüsusi bir ssenari, xüsusi bir aparıcı, xüsusi bir rəyasət heyəti filan da olmadı. Və spontan baş və tədbir, yox biz elə istəyirdik, yəni ki elə olsun. Və mənim fikrimcə, yəni son dövrdə özünün həm sayına görə, həm energetikasına görə, həm həyəcana görə və çıxışların da çox maraqlı çıxışlar oldu. Məsələn, Sərdar bəyin çıxışı, məsələn, Demokrat Partiyasının Sərdar bəyin yüksək səviyyəli çıxışı oldu. Və ürəkdən gələn təkliflər oldu. Əlbəttə ki, çox ciddi tənqid oldu. Hətta açıqçası mən sizə deyim, bizim radikal müxalifət adlandırılan kəsimin bir çox hətta onların sərgilədiyi bir bu mövqelərdən də üstündə olan bəzi məqamlarda çox radikal çıxışlar və təkliflər oldu indiki iqtidarın içərisində qarşı konkretlərə bu iqtidarın özünə münasibətdə. O baxımdan hesab eləm tədbir alındı. Və şəxsən mənim arzu elədiyim kimi və ondan da onun da üstündə alındı. Əsas odur ki, bu davamlı olması nəzərdə tutuldu. Tədbirdən sonra bir işçi qrup da yaradıldı və belə tədbirlərin davam etdirilməsi, məsələn, bu mənim özümün çıxışımda da təklif elədiyimə görə burada deyirəm ki, bu artıq bizim təxminən bu indiki situasiyaya onun adekvat bir reaksiyası olaraq, reaksiyalarından biri olaraq bu bir xalq hərəkatı tipli bir hətta belə bir insanda təəssürat yaranır ki, məndə məsələn belə bir gözlənti var ki, bu tipli bir təşkilatlanmanın deyək ki, cəhdlərindən biridir. Bu ola bilər, yəni bu bəlkə də bu alınacaqdır. O baxımdan demək, sizin sualınıza geniş cavab verməyimə də ehtiyac duydum mən sözün doğrusu belə bir anlam olsun. Burada əlbəttə ki, burada işləyənlər də oldu. Bizim gənclərə mənlə yeri gəlmişən çox təşəkkür edirəm. Mən həmişə deyirəm, artıq gənclərin ortaya gəlib lider səviyyələrində müəyyən məsələləri öz üzərinə götürməsinə vaxtı gəlib çatıbdır. Bu da orada özün göstərdiyi tərkibdə də və onları da təbrik edirəm. Bu qədər. Xalq hərəkatıdır deyirsiniz. Yəqin ki, hələ ki, ad qoymayıb. Amma onu deyirsiniz. Mən hələ xalq hərəkatıdır deməzdim. Mən demək də istəmirəm yəni. Şəxsən, mən hesab edirəm ki, ümumiyyətlə, Azərbaycanın indiki düşdüyü vəziyyətdə
bu təkcə bu Malatın devalvasiyası ilə bağlı deyil. Əslində bu mənim siyasi və iqtisadi mövqeyim anlamda bu əslində yetişirdi bu böhran. Və bunun kökləri heç də bu nə neftin qiymətinin düşməsində də deyil. Və yaxud geosiyasi o situasiya ilə də bağlıdır. Həçin ki, bunların hamısının təsiri var, dəniləşdirir bu böhranı, üzə çıxarır. Və yaxud bu qonşu ölkələrdə ya dünyada böhran, bəli dünya böhranından danışmaq doğru deyil. Məsələn, bu günlərə deyək ki, Amerika Birləşmiş Ştatlarında hansı böhran baş verir və yaxud Avropada hansı böhran baş verir. Söhbət müəyyən regional xarakterli böhran hadisələrindən danışmaq olar və yaxud bəzi ölkələrdə bizdən qonşu ölkələrdəki bizə oxşar bu maliyyə iqtisadi böhrandan danışmaq olar Rusiyada, başqa ərəb ölkələrində və s. Amma bunların hamısını biz toplasaq görərik bunlar neft ölkələridir. Və bu neft qazla əsasən olan ölkələrin təbii ki, xeyli bir-birinə yaxınlaşdıran cəhətlər var. Və bunlarda bu böhran baş verir. Holland sindromu deyilən sindromun açıq aydın bir növbəti bir təzahürlərindən biri görürük. Və məsələn, Norveqiyada hələ ki, yoxdur belə, baxmayın ki, neft ölkəsidir orada. Orada da müəyyən problemlərin danışırlar, amma neft təşkil etdiyi üçün. Amma hər halda yox, orada da, yəni orada amma böhran yoxdur. Böhran yoxdur. O baxımdan biz hesab edirik ki, bu böhran deyilən məsələyə də bir düzgün yanaşmaq lazımdır. Bu əslində, dünənki o toplantıda da bu əsas vurğulandı ki, iki yanaşım var. Məsələn, iqtidar deyir ki, iqtidarın məsələn çox önəmli vəzifəli şəxslərindən biri, mən sözün doğrusu biraz da təəssüf elədim. Məsələn, deyir ki, cəmaat işləmək istəmir, kreditləri qaytarmaq istəmir, ona görə bu cür hadisələr yaranır. Söhbətsiz başqa... Maliyyə Naziri Samir Şərifovun çıxışını yəqin ki, nəzərdə tutursun. Yox, bəziləri deyir ki, məsələn, bu hansısa neftin qiyməti ilə düşməsi ilə asılıdır. Güya bu gözlənilmədən düşüb. Halbuki bu neftin qiymətinin düşüb düşməsi tisiklik hadisələrdir. Mən xatırlayam, 2008 ilə mənəsə 2004-cü ildə 19 dollar idi. Bu neft, bizdə bu neft erası başlayanda 19 dollar idi neftin barəli, eləmi? Hələ mən 90-cı illərin əvvəlin bu müqavilə bağlandı, heç şeydi, onu xatırlatmıram. Yəni, bu bir iqtisadi bir əslində qanlayğınlıqdır, neft qalxır, düşür. İndi belə çıxır ki, neftin onda qalxması iqtisadi hadisə deyildi, məsələn, düşməsi siyasi hadisədir. Və yaxud bunu deyək, Rusiya ilə bu bəzi qərb ölkələr arasındakı geosiyasi toqquşmaya izah edirlər. Biz belə baxmırıq, biz elə hesab edirik ki, bu idarəçi ilə bağlı olan məsələdir, siyasi sistemlə bağlı olan məsələlərdir. Azərbaycanda əslində bu yetişirdi və demək, ölkənin siyasi, iqtisadi gücünün, mülkiyyətin, sərbətlərin çox kiçik bir əldə cəmləşməsi və onların da siyasi hakimiyyət şəklində ortada mövcud olması, bu iqtisadi güclə siyasi gücün bir yerdə mövcud olması, bu əslində inkişafı saxlayan, stagnasiyaya və laxı səbəb olan, gətirməyə olan bir hadisələr idi və bu böhranın əsas mənbəyi, kökü ondan ibarətdir və daha belə deyək ki, anlaşıqlı dilindən ifadə eləsək, oliqarxiyanın hakimiyyəti artıq Azərbaycanın yerliyini şərtləndirən və böhranları şərtləndirən əsas əlamət oldu. O baxımdan ciddi siyasi dəyişikliklərə ehtiyac var idi, yetişibdir bu məsələlər. Və indi bu neftin birdən-birə həqiqətən belə sürətlə qiymətdən düşməsi yaranmış problemlər bu məsələni üzə çıxardı, belə deməyim, mümkünsə. Xəstəliyin kökü əslində çoxdan latent şəkildə mövcud idi. O baxımdan da hakimiyyətin mövqeyinə bizim yanaşma, bizim qüvvələrin, cəmiyyətin digər hissəsinin alternativ yanaşması fərqli əsas bundan ibarətdir. Onlar hesab edirlər ki, bu xarici səbəblərlə bağlıdır, neftlə bağlıdır. Biz hesab edirik ki, bu daxili səbəblərlə bağlıdır, siyasi səbəblərlə bağlıdır. Ona görə də onlar hansısa bir təklif irəli sürmürlər, kardinal islahatlar irəli sürmürlər. Hətta bir-iki, məsələn, bu qeyd olunan administrativ tənzimləmə və s. qiymətlərin bundan fərqli olaraq antibiyotik həyatda proqramı da eləşdirmirlər. Amma məsələn, digər bir hissə var ki, hesab edir ki, ölkədə ciddi siyasi islahatlara ehtiyac var. Hakimiyyət dəyişikliyinə qədər. Çox ciddi ölkənin siyasi sisteminin xarakteri ilə, onun təbiəti ilə bağlı dəyişikliklərə, islahatlara ehtiyac var. O qüvvələr toplanmışdı orada. Bunlara əlbəttə ki, orada əsasən siyasi müxalifət yönümlü çıxışlar oldu. Amma prinsipcən mən hesab edirəm ki, cəmiyyətin bu məsələdə ümummilli bir birliyinə ehtiyac var. Ola bilsin ki, hətta proseslərin gedişində iqtidardan da hansısa dairələrin bu mövqeylər, islahat tərəfdarlı mövqeylərlə bu hakimiyyətə müxalifətdə olan mövqeylərin də hansısa bir formada bir birliyi yaransın. O baxımdan mən bir ara bir işlədirdim bu sözü, son dövrdə biraz az işlədirəm. Milli Həmrəlik Hərəkatı adlı bir belə ifadə edirdik. İndi antiböhran hərəkatından danışırlar və yaxud indisə bir... Yəni bir hərəkat tipli bir birləşməyə, bir müqavimətə, bir refleksiyə cəmiyyətin ehtiyac var. O baxımdan dünənki toplantı da, yəni dünənki toplantı da məncə bu
səylərdən, bu cəhdlərdən biri idi və mən buna cəmiyyətimizin reaksiyalarından biri kimi baxıram, yaranmış vəziyyət. Aydındır. İndi ora toplanmaqda məqsədinizi açıqladınız. Siz indi əsas məqsəd nədir? Dövləti, xalqı bu vəziyyətdən çıxartmaq, yoxsa hökuməti bu vəziyyətdən çıxartmaq? Yox, məncə bu məsələnin bu şəkildə qoyulmasını mən bir qədər mübahisəli hesab edirəm. Yəni, istəyir hökuməti, istəyir bu. Söhbət əlbəttə Azərbaycan dövlətini, Azərbaycan insanını, cəmiyyəti bu situasiyadan deməyi çıxarmaqdır. Yəni, kimlərsə, məsələn, ayrı-ayrı fərdlər bu hökuməti, bu iqtidarı, məsələn, Azərbaycanın sərvətlərindən biri hesab eləyib, onu çıxarmaq istəyərsə vəziyyətdən bu motivlə, subyektiv olaraq, özünün islahat təkliflərini ortalığa qoyarsa və bu istiqamətdə fəaliyyət göstərirsə, bunun özünün haqqı, hüququdur. Yəni, buna da həsəm ki, belə bir populyar hələlik belə bir şey yoxdur ortada. Amma mən diqqət eləsəm, bəzi deputatlar bu hökumətin maraqlarını ifadə edən, onun lobbiçiliyini eləyən və yaxud biraz məmurlar məsələdə ehtiyatlıdırlar. Amma kulvarlarda onlar da danışırlar ki, bəzi islahatları tələb edirlər, təklif edirlər ki, ən azı hakimiyyət, onlar hakimiyyətin dəyişilməsini istəmirlər və əlbəttə ki, iqtidarın dəyişilməsini istəməyən şəxslər məndən sizə duram. Siz necə? Onlar da, mən müxalifətliyik biz ölkədəki, indiki ümumiyyət siyasi sistemin, mən yuxarıda qeyd elədiyim kimi, dəyişməsini əsas verir. Mən hesab eləm vəziyyətin düzəlməsi üçün iqtidar tövbə getməlidir. Amma bizdən bura əlbəttə mümkün də deyil, fəsadları var, müəyyən bir keçid dövrü olacaq. Və bu keçid dövründə müəyyən koalisiyalar, müəyyən birliklər, müvəqqəti də olaraq və yaxud daimi də olaraq bu cür əməkdaşlıqları mən mümkün hesab edirəm. Siyasi razılıqları, hətta bəziləri bundan çəkinir də belə ifadə edir. Siyasi bazarlıqları, siyasi sövdələşmələri, ümumi işə xidmət edirsə, yəni burada mühüm olan o bazarlıq, sövdələşmə, razılıq, yox, işin o sözün birinci hissəsidir, siyasi məsələdən gedir. Burada tərəfdaş siyasi münasibətlərin tərəfləri kimi nəzərdə tutulur. O baxımdan, yəni, bunları mən mümkünləsəm, mənim keçid dövründə və bunun... Amma bu keçid dövrü keçdikdən sonra və sizin bu, belə deyək, islahatlarınız... Ya, bu arzu ondan təklifdir. Amma çox təəssüf ki, proseslər əslində elə gedir ki, ölkədə xaos yarana bilər, ölkə elə bir daha ciddi idarə olunmaz proseslərin içinə daxil ola bilər ki, artıq bu dediyimiz şeylərə heç ehtiyac belə qalmaz. Və öz axarilə biz bunu yönəltməliyik, biz elə bunun üstündə axıb gedən demək, müxalifəti də, iqtidarı da, tövbə təəssüf ki, cəmiyyət də. Yəni, bunun fəsadları olacaq, ziyanlar olacaq və biz az ziyandan çıxmaq tərəfdirik. Bilirsiniz, məsələ necədir? Bu ziyan, əvvəl ziyanın içindəyik zərərin. Və bu zərər mütləq olacaqdır. Yəni, demək ki, bu proses zərərsiz qutaracaqdır, bu mümkün deyil. Düzdür, bəzən, məsəl üçün, belə yanaşmalar da var ki, bu dağıntılar, bu xaoslar yeninin ilə doğulması üçün bir səhv. Bu, biraz fəlsəfi yanaşmadır. Bunu indi hələlik biz konkret insan talihləri və konkret bu günün baxımından baxırıq. Yəni, bu, ümumiyyən tarix üçün ola bilsin ki, həqiqətən dağılmalıdır, təmizlənməlidir və onun üzərində yenisi qurulmalıdır. Bu, biraz sözdə yaxşı görünür. Demək, mən hesab eləm, amma mümkün olsa az zərərlə çıxmaq lazımdır. Yəni, söhbət bundan gedir. Və siz çalışırsınız ki, az zərərlə çıxarılsın. İndi, məsələn, sizdən bu söhbət olmamışdan əvvəl mənə zəng eləmişdilər. Sual belə idi ki, müxalifət inqilaba hazırlaşır mı? Mən də dedim, bu inqilab sözü bizdə ancaq xaos kimi başa düşülür. Və hamı, indi inqilabı xaos da var, düzdür. Amma heç kəs bu xaosa və s. Mən hesab eləməsəm, o dediklərimə ümumiləşdirsək demək istəyirəm ki, mən xaosu labid hesab eləmirəm. Hər şəhəm ki, mümkün olan təəssüf ki, pessimist səslənsə də daha çox ehtimalı olunan bu cür proseslər gedəcəksə elə xaosdur. Amma bizim bir cəmiyyətimizin bir şuurlu, necə deyərlər, iradi bir bu məsələlərdə reaksiyasını, refleksini ifadə edən təhsilatlardan, qurumlardan biri olaraq bu təhsilatlardan ibarət deyil, həm də müxalifətdən ibarətdir, vətəndaş cəmiyyət təşkilatlarından ibarətdir, ailəli fərdlərdən, şəxsiyyətlərdən ibarətdir. Biz çalışmalıyıq ki, yəni bu xaos olmasın. İnqilab olacaqsa, islahatlar vasitəsindən inqilab olsun. Yəni, yumşaq. Yəni, mən hesab edirəm ki, yumşaq ya sərt, bilirsiniz. Bu məsələlərin o qədər, yəni, getmək sərt olanda sərt olacaq. Yəni, bizdən bir... Bəzən deyirlər, inqilab olsun, yolmasa, inqilab olanda olur, yəni, bunu heç bizdən soruşmurlar. Vaxt yetişir. Yəni, olanda olur. İnqilabı dəyişikliklər yetişibdir.
Bu müsbətlərlə olsun. Bu mümkün olarsa, demək, müəyyən bir razılıqlarla olsun, fəsadları olmasın. Pənah bəy, dünənki toplantınız sosial şəbəkələrdə bir mənalı qarşılanmadı. Yəni özünü mən əvvəldə təqdimatda dedim, özünü müxalifət adlandıran partiyalar, amma bu nədənsə bu müxalifət adlandırma və bu toplantı heç də hamıda eyni fikirdə olmadı. Orada olanların bir çoxlarını müxalifət partiyası deyil deyə dedilər. CİP müxalifətidir deyə adlandıranlar oldu, Kaşelyok müxalifətdir deyənlər oldu və sonda sizin Prezident İlham Əliyevə, səhv etmirəmsə, müraciətiniz olub orada toplananlar adından və bu da yenə böyük səs-küyə səbəb oldu. Bunlara münasibətinizi bilmək maraqlı olardı. Gəlin, axıncıdan başlayaq, aydınlıq etsək. Buyurun, buyurun. Mənə yenə bu sizdən əvvəl bu verilişdən qabaq dedilər ki, mənim yaxşı bir bizim yəni dostlardan biri kimi tanıyıram, Sumqayıtdan bir adını çəkməyim buradakı verilişdə. O da yazıb bu sonra deyilər, amma götürübdür ki, bəs bu hakimiyyətdən nə isə almaq istəyənlərin toplantısıdır və s. belə bir sözlə işlədib. Çox fikirlər var idi, bəli, müzakirə olunurdu bu sosial şəbəkələrdə. Hə, və güya da hətta İlham Əliyevə minnətdarlıq bir mesajı verilib. Belə bir hətta yazı yazılmış. Bu şifahi xalq yaradıcılığı, o bir dəfə deyir, soruşurlar ki, bu bir o Allahın məxluqlarından birindən ki, bir yaraşıqlı bir formadaymış, bir yolla gedirmiş, deyir, sənə belə bir şey göstərdi və adını çəkmirəm, xoşa gələn varlıq deyil. Deməli, bəs bu niyə belə şeydir? Deyir ki, qələm düşmən əlindədir, ona görə mənə elə bir şey göstərir, elə mən yaxşıyam. İndi bilirsiniz, bu qərəzli yanaşanda və yaxud bu qələm indi kimin əlindədir? Ya indi də bu qələmə əvəz eləyib sosial şəbəkələrdə oturursan virtual dünyada bir çoxlarının da mahiyyəti həm də belə deyək ki, orada da əks olunur. O sizə getməyək, amma əvvəl belə bir şey olmayıbdır. Yəni İlham Əliyevə müraciət olmayıbdır. İlham Əliyevə minnətdarlıq olmayıbdır. Müraciət. İlham Əliyevə müraciət də olmayıbdır. Bəs nə olub? Çıxışların birində, ikisində, ya indi neçəsindəsə belə təkidlər olub ki, burada danışıb dağılışmaq olmaz. Çalışmaq lazımdır, nail olmaq lazımdır ki, bunu buradakı tələbləri, buradakı rəyi, konkret olaraq bizdə indi avtoritar rejimdir və bu rejimin də siyasi iradəsini Prezident İlham Əliyev təmsil edir. İlham Əliyevlə görüş tələb edib, onun özünü deyək. Sərdar bəyin çıxışında belə bir təklif oldu, Əli Əliyevin çıxışında belə bir təklif oldu. Amma mən sizə deyim, mən Sərdar bəyin və Əli Əliyevin də çıxışları çox radikal tənqid üzərində qurulmuşdu. Xüsusən Sərdar bəyin çıxışı çox sözün doğrusu belə, yəni mənim özümə də çox xoş gəldi və hətta elə çıxış eləyəndə dedim ki, mən dəstəkləyirəm bir demək olar ki, 100%. O baxımdan yəni belə olub və təklif ondan ibarət deyil, belə bir müraciət olunsun ki, cəmiyyətin alternativ siyasi qüvvələri və yaxud ümumiyyətlə alternativ fikir olaraq, mövqələr olaraq bu mövqələr çatılsın İlham Əliyev. Çünki açıqçası, yəni bunu da mən sizə deyim, İlham Əliyevin çıxışları göstərir ki, ya onun özünün təsəvvürləri vəziyyətə adekvat deyil və həm də bu ondan əmələ gələ bilər ki, ona doğru düzgün mənumat verməyə məmurlar qorxurlar. Siz belə hesab edirsiniz? Yox, belə təsəvvürlər var cəmiyyətdə. Çünki narazılıqlar toxunduq biz o bəzi protest hadisələrinə. Əgər vəri səhvləmizə Milli Təhlükəsizlik Xidmətinin, Dövlət Təhlükəsizlik Xidmətinin rəisinin bir çıxışı oldu ki, bu, biz prezidentə məlumat vermiş, bunların qətiyyən devalvasiya ilə əlaqəsi yoxdur bu protestlərin. Bu, adamların krediti verməmək istəməsi ilə bağlıdır. Lənkəranda etiraz aksiyası olanda demişlər ki, spirtli içki və satışı ilə bağlıdır. Yəni, bu cür ola bilsin, yox, mən ona görə o mənbəyəni alınacaqdım. Bu, mötəbər mənbəyətdir və hər halda ölkənin siyasi rəhbərliyinə verilən məlumatlar o şəkildə ola bilsin, verilir. Yəni, bu cür məlumatların çatdırılırsa, ola bilər fikir və təəssürat da fərqli olsun. Həm də indi sözün də olsa, birdən bir çox yüksək bir alternativi olmayan inkişaf, yüksək nailiyyətlər və s. sonra birdən birə bəzən acı həqiqətləri görmək psixoloji cəhətdən də çətin olur. O baxımdan, yəni, prinsip etibarı ilə bu məsələlərin müxalifət də, müxalifət yönümlü düşünənlər də və yaxud hakimiyyətdəkilər kimi düşünməyənlər və şərhi verənlər də bu cəmiyyətin bir hissəsidir. Siz İlham Əliyevin, yəni görüşü... Yəni o baxımdan, yox, mən bunu o təklif edənlərin dəlillərini mən deyirəm, bu mənim dəlillərim, argumentlərim deyil.
Və mən də hesab edirəm ki, hələ orada bir məntiqlidir ki, biz belə bir müraciət olunsun, belə bir onların o çıxışından və mövqeyini olaraq belə bir müraciət olunsun və bu müraciət əgər indi buna müsbət münasibət olacaq ya olmayacaq, bu başqa məsələdir. Ay, və belə bir olsa bu yaxşı olar. Çünki dəyişiklik istəyiriksə, dəyişiklik istəyirsiniz həqiqətən ki, islahatlar vasitəsilə olsun, danışıqlar vasitəsilə olsun, dialoq vasitəsilə olsun. Hər halda o İlham Əliyevlə həm də görüşdən keçir. Bizim bir prezident aparatı ilə müəyyən münasibətlər olmuşdur. Niyə hakimiyyət, hakim partiyaya və yaxud hakimiyyətdə olan bir şəxsə köməkliyə eləməyə cəhd göstərsin ki? Yox, bax, bu anlaşılmazdır bir qədər sualda. Əvvəla hakimiyyətə köməklik kimi bunun başa düşülməsi, mən yuxarıda bu məsələyə toxundum axı. Söhbət, bugün real iqtidar var ortada, ölkənin idarəçiliyi onun əlindədir. Və ölkənin əvvəl cəmiyyətini bu vəziyyətdən çıxarmaq lazım. Bu vəziyyətdən çıxarmaq üçün bir neçə yollar var. Bunlardan biri də, əlbəttə ki, bunun əsas yolu odur ki, güclü ictimai qınaq olsun, ictimai etiraz olsun ortada və hakimiyyətə təhsil edə bilən güclü bir ictimai rəy faktoru olsun. Bu ictimai rəy faktoru əlbəttə təşkilatlansa, güclənsə, özünün institutlaşsa, o halda iqtidar da bu öz ölçüb biçər öz hərəkətlərini və yaxud nəzərə alar bu ictimai rəyi. Biz də hələlik bunun yeni şəkildə formalaşması gedir. Bizdə ictimai rəyin idarə etməyə təsiri, xüsusən iqtidarın siyasətinin müəyyənləşməsinə təsiri. Çox təəssüf ki, xüsusən son illərdə sıfıra yaxınlaşmaqda idi. Yəni, nə mətbuatın, nə ayrı-ayrı siyasi partilərinin müxalifəti ümumiyyətlə təmsil olunmur. Ən azı parlamentdə təmsil oluna bilər. İndi oradakı bəzi bizim demək şəxslər də idi. Mən hesab edirəm hal-hazırda demək parlamentdə müxalifət yoxdur. Yəni bu bizim ona görə də məsəl üçün dönən əsas təkliflər nə idi? Məsəl üçün ki, mənə o İlham Əliyevlə görüş o tələb eləyənlərin təkliflərini deyirəm. Məsələn, Sərdar bəy təklif elədi ki, mütləq yeni seçkilər keçirilməlidir və etimada malik parlament formalaşmalıdır ki, bu məsələlərdə təsir eləyə bilsin. Bu hökumət istifaya getməlidir, çünki o, deyəsən, o biri çıxışlarda səsləndi ki, bu yaşda, bu indiyə qədər bu vəziyyətdə olmuş adamların böhrandan çıxması mümkün deyil. Bəzi çıxışda da deyil ki, ümumiyyətlə, karbon, mən də bunu tərəfdarıyam xüsusən ki, korrupsiyaya qarşı, monopoliyaya qarşı korrupsiyonel və monopolistlərlə mübarizə aparmaq ümumiyyətlə mümkün deyil. Yəni, bu, ona görə hökumət dəyişməlidir. Və yəni bunu həmin şəxslər deyirdi, həmin o görüş tələbini qoyanlar da bu fikirləri səsləndirirdi və bunlar deyilməlidir və əvvəl-axır hakimiyyət ola bilsin ki, amma bu hökumiyyət İlham Əliyevin hökumiyyətidir. Bu siyasi iradə olsa, siyasi iradə olsa, bu barədə hər halda bu cəhdə dəyər ki, bu da sınanılsın. Olmayanda məlum olacaq ki, belə bir siyasi iradə yoxdur. O da ictimai rəyə bir aydınlıq gətirir. Cəmiyyətin digər başqa yollar seçməsinə aydınlıq gətirir, proses gedir. Onsuz da bu prosesi. O baxımdan, yəni sizin də bu iki dəfə, üç dəfə belə təkəliyiniz ki, hakimiyyətə kömək. Əgər hakimiyyət İlham Əliyev konkret olaraq, indi ki, belə daha şəxsləndirək. İlham Əliyev əgər bu böhrandan çıxmaq istəyirsə, biz niyə görə ona kömək eləməyək? Amma istəyirmi? Gəlin bunu aydınlaşdıraq. Amma niyə müxalifət partiyası ona kömək etməlidir ki? Onda niyə müxalifət partiyası olsun ki? Bilirsiniz. Axı, onun iddiası hakimiyyətə gəlməkdir. Bizim yanaşmamız ondan ibarətdir ki, Azərbaycan dövlətinə və Azərbaycan cəmiyyətinə çox ciddi çağrılar və təhdidlər var. Və bu böhranın gedişində... Bütün bunların nəticəsi, bu hakimiyyətin, siyasətin nəticəsi... Bu böhranın gedişində... Əsas səbəblərdən biri də bu hakimiyyətin siyasətidir. Ona görə də bu siyasəti dəyişdirmək üçün bütün vasitələrdən istifadə olunmalıdır, bu bir. Amma mən əvvələ qaydım, ümumilli müəyyən problemlər qarşısında, ümumi dövlətə və cəmiyyətə gələn təhlükələr qarşısında iqtidar və müxalifət qarşı durmasının, qütbləşməsinin ən azı müəyyən tarixi anlarda mən demək, onun üstündə durmağı mümkün sayan mövqələr də var. Məsələn, mən də eləsə belə ki, bəzi anlarda mümkündür. Bir qayda olaraq müxalifət buna demək, tərəfdar olur özünün elə müxalifətdə olmaq mövqeyindən irəli gələrək. Əksər hallarda iqtidar buna qadir olmur və iqtidarlar gedir bir qayda olaraq bu vəziyyətdə. Amma təəssüf ki, bu situasiyalarda cəmiyyət də, dövlət də olduqsa, yuxarıda qeyd elədiyimiz, təkrar dediyimiz zərərlərinin içindən, fəsadlarının içərisindən düşür.
Ona görə hələlik belə bir imkan varsa, bu imkandan nə üçün istifadə olunmasın? O cür təkliflər, ona görə mən o təklifləri verənlərin də hüququdur və o da bir yoldur və cəmiyyətdə xeyli adam və cəmiyyətin xeyli kəsimi də o cür düşünən insanlardan ibarətdir. Hı hı. Və o baxımdan da məncə bunu da sınamağa dəyər. Yox, kimsə başqa mövqeyi varsa, başqa fikir edirsə, onların da o haqqıdır, hüququdur. O şəkildə demək, təbliğ eləmək, təşviq eləmək, ictimai rəyi yönləndirmək, formalaşdırmaq, təşkilatlandırmaq və nail olmaq. Sonda əlbəttə ki, nəticə ondan ibarətdir ki, bu demək istəyirsinizsə, bu dediyimiz bu. Hissləri belə yekunlaşdıraq ki, bu köhnə, təzə bir şey deməyəcəyik. Çıxış yolu əlbəttə ki, bir azad ədalətli seçkilərdən keçir. Hələlik ki, ən azı parlamentdə belə bir seçki keçirmək mümkündür. Ən azı təkrar seçki eləmək mümkündür. Mən bunu deyirəm, bəzilərdə mənə qarşı bu həddindən artıq bu məsələdə belə kompromis və yaxud sövdələşmə deyək, deyir. Məsələn, 30-35 dənə deputat yerini, mən sizə səsləndirim, dəhşətli bir hal idi ki, ölkə böhran ərəfəsində, daha doğrusu böhranın içərisində idi, o yetişirdi. Belə bir ərəfədə parlamentdə deputat mandatlarının çatılması faktoru yenə oldu. İndi lazım olsa biz faktlar qoya bilərik. Yəni mənim məsələn mənim öz seçkilərimdə mən e-maillər gəlirdi və s. Biz bəzi şeylər qoyurlar, amma sadəcə olaraq yəni bu faktdır. Yoxsa orada indiki parlamentdə ən azı bir 15-20 adam var ki, onların hansı keyfiyyətlərinə görə, o cümlə istər iqtidara sədaqət olsun, istər nəyə olsun, çünki yapın özünün içərisində kifayət qədər bu iqtidara daha sədaqətli, daha səviyyəli. Yəni onu müdafiə eləmək baxımından, parlament təsirində onun şəxslər var idi. Onun 15-20 ən az adam var ki, onların 15-20 söz olmasın. Ya Həsən bəy deyir ki, bu 15-20 bizdən nəyə artıqdır? Ağırda gəlib deyir ki, pulu, malı, dövlət əslində puldan söhbət gedir. Yeganə onların məziyyəti onların pullu olmasın. Yəni başqa bir məziyyətləri də yoxdur. O baxımdan da yəni belə bir vəziyyət düşünməyə vadar eləməlidir bu iqtidarı. Və müəyyən addımlara getməli. Bu fikirlə səsləndirmə, niyə görə mən bu səsləndirirəm bu fikirlə? Çünki mən özüm orada təkliflərlə çıxış eləmədim sizin doğrusu. Mən ümumiyyətlə aparıcılıq elədim, moderatorluq elədim, çıxışım olmadı mənim orada. Amma sizin o dediyiniz şeylər indi mənə belə deyək, lap aiddir. Desələr belə, yəni bu bunlardan daha samballı, daha cəsarətli, daha demək, qorxmaz, ürəkli, rasional təkliflər sürənlər varsa, onlar da irəli sürsünlər, cəmiyyəti inandırsınlar, bizi inandırsınlar. İqtidar inandırmaq istəmirlərsə, xalqı inandırsınlar. Bu da əlbəttə ki, necə deyərlər, yola çıxdı, uğurlar. Aydın, təşəkkür bildirəm Pənah bəy. Sağ olun. Vaxtımız bitdi, söhbəti çox uzatmaq olardı, amma təəssüf ki, vaxtımız bitdi. Aktual verilişinin bugünkü buraxılışı burada yekunlaşır. Növbəti görüşlərə dək salamat qalın.